Hazırda narkotik koyuldu da. Narkotik indi statüke mən yadımdan çıxdı. Hazır statükedir. Narkotik satış kimi koyuldu. Bütün de garip. Belki ne baş verdi bu? Niye göre bunu o ittihamla saxlamışdılar? Niye göre 3 gün saxladılar? Biz onu tapa bilmədik. Bir məlumat ala bilmədik. Onun harada olmağından bir parça yemeği verə bilmədik. Uşağımıza koydular yaran bizi. Bütün efirlerde ağızlarına gelen danıştılar ki, bu Fazil Qazafarovun suiqəsində ittiham olur. İndi gelir çıxır məhkəmədə narkotiklə. Bunu basarlar gelir. Mənə də hələ gəlir ki, o hadisələrdən sonra, mənim çıxışımdan sonra, orada kameradan onun harda nə vaxt olmağından sonra bu şey dəyişdi, vəziyyət dəyişdi. 4 ay, vəkil bizə çıxdı, vəkil bizə məlumat verdi ki, 4 ay həbs verildi, məhkəmə davam edici. Verəcəyik, vəkilinə məsləhətdir, mütləq verəcəyik. Vəkilinə məsləhətdir ki, bundan sonra apellyasiya məhkəməsindən şahit verəcəyik.